Dünən akşam saatlarında Xarkovun raket ateşine tutulması zamanı 4 Azərbaycanlı həlak olub. Kanal 13 haber verir ki, bunu APA'ya açıklamasında Ukrayna Azərbaycanlıları Radasının Lvov vilayeti üzrə sədr muavini Mahmud Qurbanov deyib. O bildirib ki, Xarkovda restoran sahibi olan Emin adlı şəxs, onun xanımı və iki övladı həlak olub. Hazırda onların evi olan ərazi rusların nəzarətindədir. Ona görə də meyitlərin ərazidən çıxarılmasında problem yaranıb. Xarkovda yaşayan Azərbaycanlılar bu məsələ ilə məşğuldur deyə Mahmud Qurbanov vurğulayıb.